İmişli'den olan bir neçə sakin rayon polis şöbəsinə müraciət eləyərək dələduzluğun qurbanı olduğunu bildirib. Onlar müxtəlif vaxtlarda internet resurslarında fəaliyyətdə olan platformaların birinə iki qat qazanc əldə etmək üçün pul yüklədiklərini, lakin sxemin toruna düşərək aldandıqlarını deyiblər. Daxil olan müraciətlərlə bağlı rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində vətəndaşlara qarşı dələduzluq edən iki nəfər şəxs, rayonun Xəlfəli kənd sakinləri Vüqar Qafarov və onun əmsi oğlu Bahadur Qafarov saxlanılıblar. Araşdırma zamanı məlum olub ki, saxlanılan şəxslər sosial şəbəkələrdə yaradılmış maliyyə piramidasına qısa müddət ərzində xeyli sayda vətəndaş cəlb edə biliblər. Onlara müraciət edən şəxslər isə güya bu platformaya investisiya qoyduqları zaman yüksək qazanc əldə edəcəklərinə inandıraraq vətəndaşların etibarından sui-istifadə etməklə aldadıblar. Piramidaya qoşulan şəxslərə əvvəlcədən iki qat gəlir. Eləcə də platformaya cəlb etdikləri hər bir şəxsə görə həmçinin qoşulma üçün ödədikləri pullardan aylıq gəlir şəklində ödənişlər vəd olunub. Faktla bağlı İmişli rayon polis idarəsinin istintaq bölməsində cinayət məcəlləsinin 178.2.1, 178.2.2 və 178.2.4-cü maddələri ilə cinayət işi başlanılıb. Saxlanılan şəxslər barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Polis əməkdaşları Vüqar və Bahadur Qafarovun digər analoji cinayətlərdə iştirakını da istisna etmir. Əgər bu şəxsin əməllərinə zərər çəkən başqa vətəndaşlar varsa, Daxili İşlər Nazirliyinin 102 xidmətinə, həmçinin İmişli rayon polis şöbəsinə müraciət etmələri xahiş olunur. Yaqub Mehdioğlu, Səbinə Siyablı, Space İmişli.